أعوذ بالله من الشيطان اللعين الرجيم. بسم الله الرحمن الرحيم. وبه نستعين وهو خير ناصر ومعين. رب صل على محمد وآله. Hamınızı salamlayıram. Allah'ın köməyi ilə təfsir dərslərimiz davam edir. Bugünkü təfsir dərsimizdə Quran-ı Kərimin hər tərəfli tərbiyə və hidayət kitabı olması haqda mübarədə olacaq. Quran-ı Kərimin hər tərəfli hidayət kitabı olması haqda. Belə ki, Quran-ı Kərim bizlərin, biz insanların bir tərəfli, tək yönümlü təkamülə çatmağımıza yox, hər tərəfli yetişməyimizi məqsəd güdür. Quran-ı Kərimin hər tərəfli hidayət kitabı olması müxtəlif ayələrdə öz əksini tapır. Yəni, bəşər həyatının elə bir sahəsi yoxdur ki, Quran-ı Kərim ona toxunmamış olsun. Bir sözlə, həyatımızın hər bir sahəsinə, yaşayışımızın hər bir sahəsinə Quran-ı Kərimdə Allah Taala vurud edib və bu haqda hidayət sözünü buyurub. Ayədə buyurur, Mə fərrətna fil kitabi min şey. Biz bu kitabda heç nəyi yaddan çıxartmadıq. Allah Mütəal Quran-ı Kərimdə bir tərəfdən məhəbbətlə dolu qəlb istəyir bizlərdən. Yəni, bizlərdən istəyir ki, məhəbbətlə dolu qəlbimiz olsun Allah bəndələrinə qarşı. Məhəbbətlə dolu qəlbimiz olmalıdır ki, kimlərəsə ürək yandıra bilək, kiməsə əl tuta bilək və s. Yəni, qəlbdə məhəbbət olmalıdır ki, o bizim rəftarımızda görsənsin. Başqa bir tərəfdən isə Allah Mütəal Quran-ı Kərimdə bizlərdən istəyir ki, möhkəm və ürəkli olsun bizim qəlbimiz. Qəlbimiz möhkəm olsun. Düşmənə qarşı qəzəbli ola biləsən deyə Allah Mütəal buyurur ki, möhkəm qəlbin olmalıdır. Quran-ı Kərimdə Allah Mütəal öz övliyalarının məhəbbətini vacib etdiyi kimi öz düşmənlərinə də qəzəbli olmağa vacib edib. Bu olur, yəni hər Quran-ı Kərimin hər tərəfli hidayət kitabı olmağa. Yəni insan qəlbi təkcə məhəbbətdən ibarət yox, həm də qəzəbdən ibarət olmalıdır. Bu olur hər tərəfli hidayət. Quran-ı Kərimdə ayələr var ki, əgər xəlvətə çəkilib Allah ilə razniyaz etmək, uzun-uzadı gecə ibadətlərindən danışırsa, gecələri Allahı zikr etməkdən danışılırsa, eyni zamanda bunun kənarında gündüzləri Allah bəndələrinin köməyinə yetişməkdən də danışır. Necə ki, əvvəlki ayələrdə dedik, Muhammedun vəl-ləzinə əmənu məahu əşiddəu aləl-küffəri rühəməu beynəhum. Muhammed Peyğəmbər və onunla birlikdə iman gətirənlər öz aralarında son dərəcə məhəbbətli və kafirlərə qarşı qəzəblidirlər. Bu, Quran-ı Kərimin geniş, hər tərəfli hidayət kitabı olmasına dəlillərdəndir. Bir sözlə, Xaliq ilə rabitədən söhbət gedirsə Quran-ı Kərimdə, yəni Allah ilə əlaqəni düzəltməkdən, rabitəni, əlaqəni düzəltməkdən söhbət gedirsə,
bunun kənarında məxluqa da yetişməkdən danışılır. Yəni Quran-ı Kərimdə gecə ibadətlərinə nə qədər ayələrdə yer ayrılıb, amma bunun kənarında gündüzləri Allah bəndələrinə yetişməyə də yer ayırıb. Ehtiyaclılara əl tutmaq barədə Quran-ı Kərimdə çoxlu sayda ayələr var. Yəni infaq etmək, ehsan əhli olmaq. Yəni Allah mütəalibə ayələrdən insanın, mümin insanı ehsan əhli görmək istəyir. Amma yəni amma diqqət edin, Quran-ı Kərimin ən böyük ayəsi, Quran-ı Kərimdə gələn ən böyük ayə borc kiməsə borc verərkən onu yazmaq haqqında olan ayədir. Əlbəttə, bu da ona görədir ki, sonradan iş gedib məhkəməyə çıxmasın deyə. Sən məndən pul almasan filan qədər mən də deyirəm, səndən pul almamışam. Bu problem ortaya gəlməsin deyə Allah Mütəal burada hüquqi şəkildə danışır. Hüquqi insanlar əlaqəsi nə olsun? Pozulmasın. Quran-ı Kərimin geniş miqyasda hidayət kitabı olması haqqında olan ayələrdən biz bir neçə nümunəsini qeyd etdik. Çünki həm bizim dərsimiz üçün olan vaxtın məhdud olduğuna görə də həm də İnşallah Allah Mütəal bizlərə Quran-ı Kərimi yaxşı başa düşməkdə və ona hər tərəfli hidayət kitabı olmasından bəhrələnməkdə kömək olsun.